29 iyun tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi, Bakı şəhərinin Xətai, Səbail, Nizami, Nərmanov rayonları və Gəncə şəhərinin arasında fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə olunmuş məlumatlar əsasən, Bakı şəhərinin Xətai rayonunda dispeç stansiyalarının orta sıxlıq adlı normadan 1,8 dəfə yüksək qeydə alınmışdır. Təyin olunan digər hava keyfiyyət göstəricilərinin orta sıxlıq adlı norma daxilində olmuşdur. Lakin günün bəzi saatlarında Bakı şəhərinin Nizami rayonunda dispeç stansiyalarının miqdarı 4 dəfə, Səbail rayonunda isə 2 dəfə normadan yüksək olmuşdur. 30 iyun tarixində səhər saatları üçün Bakı və Gəncə şəhərlərində yerləşən avtomatik stansiyalardan əldə olunmuş məlumatlar əsasən təyin olunan hava keyfiyyət göstəricilər norma daxilindədir. Meteoroloji şərait əlaqədar gün ərzində havada orta çirklənmə səviyyəsi olacağı ehtimal olunur.